Mən Nuriyev Nicat Nuroğlu, Qax rayon Qum kəndində anadan olmuşam. Ayın 27-sindən könüllü olaraqdan vətən uğrunda müharibədə iştirak eləmişəm. Mən Kəlbəcər uğrunda gedən döyüşlərdə Murov dağında müharibədə iştirak eləmişəm. Biz ayın 27-sindən dəniz səviyyəsindən təxmini 3400 metr yüksəklikdə Köroğlu postunda müharibədə iştirak eləmişik. Məndən bərabər rayondan 3 nəfər döyüş yoldaşım var idi. Yəni biz ilk günlərdən orada olduğumuzdan, müharibə başlayandan bəri ruh yüksəkliyi çox yüksək idi. Mən minbat bölüyündə baş tuşlayıcı vəzifəsində döyüşlərdə olmuşam. Yəni döyüş yoldaşlarım ruh yüksəkliyi çox yüksək idi. Biz ilk günlərdən ermənilərin bir neçə postunu ələ keçirdi və onlar bunu qorxularından geri çəkilməyə məcbur elədi. Orada bizim yanımızda yaralananlar olurdu. Allahdan onlara şəfa diləyirəm, şəhidlərimizə Allah rəhmət eləsin, ailələrinə Allahdan səbir diləyirəm, Allah səbir versin. Yəni, Murovda şərait, necə deyirlər, hava şəraiti ilk vaxtlardan qar yağırdı, soyuq olurdu. Biz qızınmaq üçün bir-birimizə sarılırdıq ki, qızınaq deyə. Bizdən oradan Qaxdan, Zaqtaladan, Şəkdən uşaqlar, könüllü olaraq gələn, döyüşdə iştirak edənlər çox idi. Bundan əlavə bizim yəni elə bir av-hava var idi ki, bəzən elə olurdu ki, onlar atırdı minamyotu, biz fikirləşmirdik ki, onlardan biri gəlib bizə tutar qəlpə, güllə yarası. Biz yoldaşlarımızı yeri gələndə sursat daşıyırdıq. Noyabrın biri gecə haradasa ona işlənmiş, yaralandım. Düşmənin həmin gecə bizim istiqamətdə ilk mərmi atəşi oldu. 120'li min atandan atdılar. O da bizdən haradasa 30 metr aralı düşdü. Və ondan bir kol qəlpə biz olan istiqamətdə gəldi. Məndən bir yerdə 6 nəfər döyüş yoldaşım var idi. Qismətdən bir məni tutdu həmən qəlpə. Qəlpə sağ ayağımda, baldırın 3-də 1 hissəsində dəlib keçdi. O da məndə sinir zədələnməsinə səbəb oldu. Pəncəmdə hərəkət məhdudiyyəti var. Pəncəni yuxarı və sağa doğru hərəkət elətdirə bilmirəm. Bizi mülki xəstəxanaya apardılar. Yəni, həmin günü mən vurulanda da düşmənin artilleri atəş davam edirdi. Mənim dalımca həkimlər gəldilər, sağ olsunlar. Yəni, bizdə elə bir şərait idi ki, rabitə əlaqəsi düzgün yox idi, telefonlarda set yox idi. Düşmən də ki, gecə boyu öz artilleri atəşini davam etdirirdi. Bizdə orada olan komandirlər var, Allah olan canını sağ eləsin. Həmin komandirlərdən Maxa Abbasov tərəddüd etmədən bizdə bir neçə istiqamətdə set tuturdu. Setə getdi və taborla əlaqəyə yaratdı və həm ondan sonra həkimlər tez bir zamanda gəldilər, ilk tibbi yardımı göstərdilər və Gəncədə Abbas Səhət adına xəstəxanaya mənə düşürdülər və orada qəlpəni ayağından çıxardılar. Yəni, mülküdən də cəmaat bizə çox köməklik göstərirdi. Allah onların da canı sağ eləsin. Yemək olsun, giysi olsun, paltar olsun, hər şeylə bizi təmin edirdilər. Dövlətimiz də sağ olsun, İlham Əliyevin də canı sağ olsun ki, bizə belə bir şərait yaratdı. 30 il həsrətində olduğumuz torpaqları azad eləmək şansını bizə yaratdı. Biz də bundan yetərincə istifadə elədi. 30 il həsrətində olduğumuz torpaqlar artıq azad olundu. Noyabrın 1-i gecə saat 10-a işləmiş idi. Biz də bir hava almaq üçün deyə sığınacaqdan biraz 2 metrliyinə çıxmışdıq. Yanımda Süleyman var idi Qaxdan, mənim döyüş yoldaşım. Hüseynov var idi və bir neçə döyüş yoldaşım var idi. Həmin gecə biz sığınacağın ağzında söhbət elədiyimiz yerdə birdən düşmənin ilk 120'li
min atandan ateş açıldı ve biz onu hisselemedik. Bizden arkaya düşmüştü, 30 metre arkamıza. Oradan da biz olan istiqamette bir tane kör kalp geldi. Ben kalpini hisselemedim, ne de merminin düşme sesini. Sadece ışık hissedim ve ayağımda yığılma hissedim, parmaklarımda. Özümü tez sığınacağın içine attım. Ve orada bizim komandirler var idi, Maha Bayramov, Maha Abbasov. Onlar da mənə deyir ki, heç nə yoxdur, siyirib keçib. İlk tibbi yardımı onlar göstərdi, ayağımı sardılar, elədilər. Biraz özümə gələndən sonra mən ilk əvvəl elə bilim havası vurub, belə də ayağımdan. Və ayağıma baxanda gördüm ki, qəlpə ayağımda dəriyə ilişib, Allahdan çıxmayıb, yəni bir tərəfdən girib, digər tərəfdə çıxa-çıxda qalmışdı. Mərmi biraz da yaxına düşsəydi, o qəlpə oradan dağıtıb çıxıb, ikinci yandakı sol ayağımı da tuta bilərdi. Qəlpənin girdiyi hissə çıxdığı hissədən balacadır. İlk tibbi yardımı onlar görsətdi mənə. Bizdə rabitə olmadığı üçün Maha Abbasov artilleri ateşinə baxmayaraqdan set bizdə müəyyən nöqtələrdə tuturdu. O kaska, brunjilet geyinib getdi və briqada ilə taborla əlaqə yaradandan sonra tez bir zamanda bizə Zeynal Həkim gəldi sanitarla. İki də Maha gəldilər və onlar da ağrı kəsici vurdular və hələ də artilleri ateşi davam edirdi. Saat 12-1 işləmiş idi belə. Biraz səngiyən kimi bizi aşağı düşürdülər. Yəni mən onları düzgün gəzə bilmədiyim üçün onların köməkliyi ilə mən sanitarka maşınında elə bir biz olduğumuz hissədən bir 400-500 metr aralıda dayanmışdı. Biz tərəfə gələ bilmirdi. Çünki ermənilər işıq gördü, oradan müşahidə edirdilər və o dəqiqə atırdılar. İlk tip yardımı göstərdilər və məni xəstəxanaya Abbasətə düşürlər və orada qəlpəni çıxardılar və qəlpə məndə indi də yadigar kimi saxlayıram. Oradan da həkim heyəti bizdə Türkiyədən gəlmişdi. Biz Azərbaycanlılar idi. Türkiyə Dəyanət Vakfının hesabını orada oxuyub işləyirlər və müharibə başlayanda könüllü olaraqdan yaralıları müalicə eləmək üçün Azərbaycana gəlmişlər. Və maraqlı hadisələrdən demək bir dəfə gündüz idi, onların ateş açdılar. Əsasən də top və min atanlardan bizi ateşə tuturdular. Və əskər döyüş yoldaşımla birlikdə dayanmışdıq və ilk atılan mərmi bizdən haradasa 30-35 metrliyimizə düşdü. Amma oradan Allahdan bizim təhsil olan istiqamətdə qəlpə gəlmədi. Mən qaçdım, getdim sığınacağa, döyüş yoldaşıma dedim ki, gəl gedədi, bunlar yenə davam eləyəsidirlər. O da dedi, sən get, gəlirəm. O da mən arxamca gəlirdi. Sığınacağa girdim, o gələn anda elə bil onun 10-15 metrliyini, 120-liyi düşdü düz yolun ortasına. Yəkə bir daş var idi, ikiyə parçaladı. Amma 120-li Allahdan partlamadı. Əgər partlasaydı, indi döyüş yoldaşım həyatda olmazdı. Və biz o 120-liyi yoldan hərəkət eləyən maşınlar görməyib, üstünə çıxar eləyər, partlayış olar, bədbəxt bir hadisə olar deyə iplə çəkib, arxasından bağlayıb, həmən daşdan çıxarıb yolun kənarına qoyduq. Yaralıları təxliyə eləmək üçün gedəndə bir dəfə dumana düşdü, dumanda azdıq. Elə oldu ki, bir müddət getdikdən sonra yolumuzu itirmişdi və bir nöqtədə dayandıq. Döyüş yoldaşlarımızla söhbət eləyəndə bir yekə qaya var idi. Dedi, gedək həmin qayanın yanına dayanaq. Və biz getdik. Əvvəl olduğumuz nöqtənin də haradasa bir 20-30 metrliyinə mərmi düşdü. Səhv eləmirəmsəm, mərmi top mərmisi idi. Və orada biz olan qayanın dibinə doğru hava gəldi. Əməlli başlı bizi silkələdi. Əgər biz əvvəlki nöqtədə dayansaydıq,
Yani bize orada xəsarət yetirə bilərdi. Və biz biraz müəyyən müddət gəzdikdən sonra gedib erməni postunun yaxınlığına çıxdıq və Allahdan erməni postunun üzərində duman var idi və həmin duman demək olar ki, onların bizi həyatımızı qurtardı. Yəni onlar bizi görsəydi snayperlə bizi orada vurasıydılar və belə deyim ki, yəni biz ilk əvvəl onun erməni postu olduğunu bilmirdik. Sonradan bildik ki, o erməni postu və duman gəlmişdi, biz geri çəkildik. Və yaralıları təxliyə geri çəkildik və güclə də yaralıları təxliyə elədik. Və biz əvvəlki nöqtəmizə qayıtdığımızda orada yaralıları götürməyə gələn maşınlar var idi, sanitardı və urallar var idi və ermənilər həmin uralların səsini həm eşitirdi, həm də görürdülər. Görəndə başlarlar həmin nöqtəndə top min atanlarından atəşə tutmağa. Yaxşı oldu, heç kimə heç bir xəsarət olmadı, yaralılar da təxliyə olundu. Biz döyüşün ilk vaxtları bizim, yəni ayın 27-si, yaralılar çox olurdu. Bizim bölünün stajnası var idi, yəni biz tezə getdiyimiz üçün çox da tanımırdıq. Ayağına min atandan atəş olanda ayağını qəlpə kəsti. Minbatdan 15 yaralı çıxdı. Yəni ilk vaxtlar yaralı çox gəlirdi. İki ayağından, boynundan yaralanan, belindən qəlpə yarası alan, əlindən yaralanan. Şəhidlər də olurdu. Bizim bölükdən yanımızda şəhid olmadı. 120-lik vardı, 120-lik minbat. Onlar yəni postun biraz aşağısında olurdu. Onlardan ya bir nəfər şəhid oldu. Mən nə Kəlbəcərin azad olması uğrunda döyüşlərdə iştirak elədiyim üçün medal verilib. Həmin medalı tam hazır olmadığı üçün bizə hələ vankumata özləri göndərəcəklər. Allah şəhidlərə rəhmət eləsin, yaralılarımıza şəfa versin.